əsəbləşdim çıxdım. Taşlı deyir ki, yalan söhbət. Tağıl qalxmayıb. Hələ bizim payız ayına kimi taxıl ehtiyatımız var. Gecə ilə tülbü zorda bax, doğradılar evdə öldürdülər. Mən mal qalıb hələ ölüm. Kim düzün deyir, öldürür. Hatdan sonra hamımız gedir YouTube'dan sonra biz prezidentin saytına kimi səlahiyyətim var buna. Buna səlahiyyətim var mənim. Onun bu cür hamısını verəcəm, bağasızlar özü də görəsiniz. Valla bunlar güzlü var. Buranın ağzının hələsi ki, ən azın 5 bin. En az bakılan meydan lazım değil. Bir defa burada çekin. 10 ildir geldiği, 10 ildir geldiği. 10 il müddetinde orada villas. Hansı pullar? Bəli. Bəli, hansı pullar? Ali Şahidi. Ali təhsil edəm, 2 ayda maaş ala bilmirəm. Ala bilmirəm. Dövlət şimdi işləyir. Bayraq meydanında bu imza etdik. Bayraq meydanından bizə yığırlar. Niyə görə? Nəyə görə? Nə məqsəd? Prezidentin xəbəri var, yoxdur. Yoxdur. Nə məqsəd? Bu baxçı indiyə qədər gəlib, bir dənə gəlib burada qaşqınla üzləşməyib, tanımayıb. Nəyə gəlib indi? Xeyirdimi? Niyə bax danışır orada? Bilə bilə sözü nəyə gəlib? Xeyirdimi? Nəyə gəlib indi? Yalancı vədələrdir, hamısı boş-boş vədələrdir. Cəmaat acından qırılır, cəmaatın hər şeyə ehtiyacı var, heç kimdə maaşı yoxdur. Hamını işdən çıxardırlar. Dünənlərim zəhurlu, papamı işdən azad ediblər. Deyiblər ki, finans yoxdur, gedişinlə məşğul ol. Get, ac qal, susuz qal. 10 dənə külfəti, 10 dolar Allahın zəhət salam. 400 manatı, 500 manatı evə gələn gəlir var. 2 nəfərin pensiyası. Gündə mən elə bir ki, çıxıram 10 manata işləyirəm mən. 10 manata. 2 dənə uşağım var. Allah hamd olsun evim yox, eşim yox. Hara baxır, hamımızın milyardları basır yer, qara millət üzrünü çəkər. Polis sistemində polislər də gətirirlər, bizlə üzbəüz qoyurlar. Başda oturanlar milyardlar, Ukraynada villası var. Dünən axşam YouTube-da baxmışam, villa alıblar. Qəbələnin bir kəndi var, oradan 2 ailəni çıxardıblar, orada prezidentə ev tikir. Hara baxırlar, bu millət nəyə yatır, mən bilmirəm. Böyük günah. Hə, prezident olsun, şey kəsir. Lento. Bəli, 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 sizdən satacaq 200 manat alınam, onda əlindən olacaq. Hə, düz deyəsən, düz deyəsən. Bax, o yaxşılıq, elə şeyi bacarırlar. Yaxşılıq döyülə bilməyələr. Bunlar yaxşılıq eləməyi bilmirlər. Pisliyə elə qəşə bilirlər. Bir adam pensiyalar, 3 nəsər şəkər təzik, 140 manatda pensiyalar. Bununla insan yaşayar. Mən ömrümü 65 ilim bu dövlətin yolunda xərcləmişəm. Hanı, nəyilə qazanır, nə verir mənə? Əvəzində verdiyi 140 manatdır. Ölə gedir, onu 114 gətir. Cəm gülətçi olmuşam. Gülətçi olmuşam. Özüm bu da 2 ildir, mənim boğazımdan zopum var. Mən onu kəsdirə bilmirəm. Kimə deyim dərdim? 200 manat maaş verir, 6 baş külfətəm mən. Nəylə dolanım mən? Doğru. Bax, gəlsinlər, polis süvəndə apar, biz kəsiblər apar, dilsiz ağısındarı. Mənim oğlumun 30 yaşı var, 5 ildi, 10 ildi yer qalmır, gecə bir iş yoxdur ona. Hələ qədər bir işim yoxdur. Paraları qırılır azından, nədəsini tüm gəsib basırlar bura. Dövüqlə qorxırlar, qorxırlar milləti. Bu düzgün ələsən, sən söylemişsən. Sizin kimi nəyvizi tübü var, kimi gətirmirəm? Mənim oğlumu gətirmişsən bura. Mənim də oğlumu gətirmirəm, heç bilmirəm harada. Neyə görə? Təkkir edin, hə? Təkkir edib qələsəni. Heç yerini də dəyin demirlər, kimlər harada. Qiymət baxmasın, demir ki, haqqı tələb edirlər də bu qədər, haqqı tələb edəməkdə. Bunun başqa bir şey yoxdur. Biz də prezidentin dediyi görürük də, boş təyyətə qalmaya. Əştəd qıram. Neçə versən, dörməm mənə. Bana bu 680 olmalıdır. Bu nəcər olur? Bu gün nə baş verdi? Burada nə baş verdi ki, zamanı tutdur? Burada baş verir, aparır bana. Nəyə görə? Nəyə görə? 5 can. 5 can. İş tələb edir. Gel, haqqı tələb eləmiyim. Haqqı tələb eləmiyim. Haqqı tələb eləmiyim. İş istəyir. Heç bir aynı səsidir. 5 yarmamış bu qara. 5 yeni yaşıyır. 5 tənə uşağı var. Haqqı da tələb eləmiyim. Neçə nəfər gətiriblər bura? Bura hamını, bütün portun ancaq cavan-cavan sütürsün uşaqları. Qorxudurlar qardaş. Danışanı da gecə ilə gəlib evindən aparırlar. Komu prezidentə göstərdi, göstərdi. Gecə saat yarım qalmış. Çək, çək, çək. Sən polislərin yoxu. Çək, millətə göstər. Heydər İlham Əliyevə göstər bizi. Thank you.